GAZ-24 markalı avtomobil ağaca çırpılıb, xəsarət alanlar var. Yevlaxda avtomobil yol kənarında ağaca çırpılıb. Qafqazinfonun məlumatına görə, hadisə rayonun Kövər kəndi ərazisində qeydə alınıb. Belə ki, yağışlı hava şəraitində GAZ-24 markalı mini avtomobilinin sürücüsü idarə etməni itirib. Nəticədə avtomobil yoldan çıxaraq yol kənarında ağaca çırpılıb. Qəza zamanı 2 nəfər xəsarət alıb. Yaralılar Bərdə rayon təcili tibbi yardım maşını ilə Bərdə rayon mərkəzi xəstəxanasına çatdırılıb. Həkimlər hər iki yaralının vəziyyətinin orta ağır olduğunu bildirir. Faktla bağlı araşdırma aparılır.